Hər vaxtınız xeyir olsun əziz izləyicilərimiz, əmlak sahiblərinin nəzərinə. Kanalımızda birbaşa əmlak sahiblərinin öz adlarından reklam yerləşdirilir. Sizin də satışda olan daşınmaz əmlaklarınız varsa, buyuruq bizə müraciət edə bilərsiniz. Satışında və reklamında sizlərə kömək ola bilərik. Bu gün sizlərə Fırxdalan şəhərində Heydər Əliyev prospektindən 100 metr məsafədə yerləşən, 2 mərtəbəli, 4 otaqlı, tam təmirli həyət evi təklifimiz var. İndi isə evin içərisilə sizi daha yaxından tanış edirik. Biz evin birinci mərtəbəsindəyik. Birinci mərtəbənin mətbəxi. Pəncərənin qarşısına fikir versəz görərsiz ki, həqiqətən də cüt daşla işlənib. Hər ki mərtəbənin kombi xətləri çəkilib. Radiatorların və aparatların quraşdırılması qalır. Evin fondamenti beton karkaslı, da cüt daşla tikilib, kəmərləri atılıb. Qazı, suyu, işığı qoşulub, daimidir. Sənədi isə tam mülkiyyət qutçasıdır. Torpağın da evin də qutçası var. Evim qonaq otağı tavan dizaynı dəyişdildi. 1-ci mərtəbədə yerləşən sanitar qovşağı. Evin hər iki mərtəbəsində sanitar qovşağı yerləşir, aksesuarlar quraşdırılır, hazırdır. Əziz izləyicilərimiz kanalımıza abunə olub, bildirişləri açıb videolarımızı bəyənib paylaşmağı unutmayın ki, gündəlik yenilənən yeni-yeni videolarımızla daha yaxından tanış ola biləsiniz. Evin qiyməti haqqında ətraflı məlumat videonun açıqlama bölməsində qeyd olunub. Daha ətraflı məlumatı açıqlama bölməsindən əldə edə bilərsiniz. Beləliklə evin birinci mərtəbəsində yerləşdir qonaq otağı, mətbəx, sanitar qovşağı ikinci mərtəbədə yerləşir. 3 yataq otağı, sanitar qovşağı və balkon. Yataq otaqlarından birincisi. Bu yataq otağının balkona çıxışı var. Ev kırdalanda prospektə yaxın məsafədə yerləşir. Evin yanında məktəb, bağça, dayanacaq, park və ticarət obyektləri var. Tam yaşayış ərazididir. Hüseyn ikinci bir yataq otağı pəncərlərin qarşısı tam açıqlıqdır. Hədiyə ilə bağlı hər hansı sualınız yaranarsa, ekranda gördüyünüz nömrəmizlə əlaqə yarada bilərsiniz. Suallarınız ətraflı şəkildə cavablandırılacaq. Fikirlərinizi isə şərh bölməsində qeyd edə bilərsiniz. Sizin fikirləriniz bizim üçün əhəmiyyətlidir. 3-cü yataq otağı bu yataq otağı da genişdir. Tavan dizaynı işlənilib. və ikinci mərtəbənin sanitar qovşağı. Dəyərli vaxtınızı ayırıb videolarımıza baxdığınız üçün hər birinizə təşəkkür edirik.